Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. 14 gündən sonra nəşi tapılan şəhid dəfn olundu. Sentyabrın 12-13'də Ermənistan silahlı qüvvələrinin təxribatının qarşısını alan zaman şəhid olan Elvin Elçin oğlu Abdullayevin nəşi 14 gündən sonra neytral zonadan çıxarılaraq doğulduğu Neftçala rayonuna gətirilib və şəhər qəbristanlığında dəfn olunub. Gündəm az xəbər verir ki, Axarın məlumatına görə 2003-cü il təvəllüdlü Elvin Elçin oğlu Abdullayev Bankə qəsəbəsində doğulub. Hərbi xidmətdən evə gəlməyə bir aydan da az vaxt qalıbmış.